Hanım Fatıma Zehra'nın feryadını bütün cemiyet eşitti ve bir daha deyirəm, tarixin üz qarası budur ki, bir nəfər cavab vermədi, bir nəfər cavab vermədi, 4-5 nəfər adamdan başqa. Məni bu Fatimiyədə ən çox yandıran söz, çox demişəm, keçmişdə hər söz bəzən bir məqamda xüsusi təsirli olur. Məni ən çox yandıran söz Həzrət Fatimənin bu sözüdür. Qapıları döyürdü, biri soruşdu ki, məndən qabaq evləri döydün, qapıları döydün, sənə nə dedilər? Bax, xanım Zəhranın qəribliyini bu bir cümlə ifadə edir. Dedi ki, mə əcabəni əhədun. Bu bir nəfər mənə cavab vermədi. Biz bunun üstündən keçək, deyə təsadüfən oldu da. Yoxu, bunu oturub üzərində fokuslanmaq lazımdır. Bəyən bəşəriyyətin bundan başqa problemi var ki, biz nəyinə məşğul olaq? Bəşəriyyətin ilə əsas problemi budur ki, bəşəriyyət hələ də dəyərlilərin dəyərini bilmir. İmam zuhurunun mənası budur da, bəşəriyyət nəhayət ki, dəyərliləri dəyərləndirməyə başlayacaq. Və tarix boyu dəyərləndirməyibsə, hansı xüsusiyyətlər səbəbindən, bu məclisdə xanım Zəhranın bərəkətindən öz dili ilə ifadə edirəm ki, bax bu səbəbdən. Batıl sözə tələsən cəmaat, ziyan vuran pis işlərə göz yuman cəmaatsız siz. Tək dayandı Həzrət Fatimə bu insanların qarşısında. Əleyhissalama dedi ki, sən səbr elə, mən təklikdə nə lazımdırsa eləyəcəm. Mən təklikdə nə lazımdırsa sən eləməməlisən, sən kənarda dayanmalısan. İmam ardıcılıba belədi. Heç kəsin yoxdur, yoxdur. Heç kəsin yoxdur. Sən qarışma. Qarışmağın düz də deyil. Çox ziyanlı ola bilər. Təklikdə nə lazımdırsa eləyəcəm. Öz zamanında fəryadına cavab vermədilər. Amma bu fəryada nə zaman bəşəriyyət cavab verəcəksə nicat tapacaq. Yaddan çıxartmayın. Fatimənin fəryadına nə zaman insanlıq, bəşəriyyət cavab verəcəksə nicat tapacaq. Təsadüf deyil ki, bəşəriyyətə nicat verəcək şəxs kimdir? Həzrət İmam Zamandır. O deyir ki, İnnə fi ibnəti Rasulillah iləyyə usvətun həsənə. Allah Peyğəmbərinin qızı mənim üçün gözəl nümunədir. Yəni, mən onun yolu ilə gedəcəm və dünya məni qəbul eləyəcək. Mən bəşəriyyəti eşqlə islah eləyəcəm, anam Fatıma-i Zəhra kimi. Cəmiyyətdə gərək dəyərlilər qərib olmasın. Mən o gündə bir məclisdə, bir şəhid məclislərinə çox gedirik, elə orada da bu mövzularda söhbət düşür. Danışanda demişdim bu cümləni ki, bir cəmiyyətin mənəvi durumunu müəyyən eləməzsən ki, cəmiyyət nə haldadır? Cəmiyyətin namazına, orucuna baxma. Ola bilər cəmiyyətin hamısı namaz qılandı, oruç tutandı, həccə gedəndi. Bunların hamısı ola bilər. Cəmiyyətin mənəvi durumuna qiymət vermək üçün bir sadə meyyar var. Bax gör cəmiyyətin içində dəyərlilərin yeri hardadır. Cəmiyyət dəyərlilərinə başın üstündə yer verirsə, dəyərli adamlara, o cəmiyyət sağlam cəmiyyətdir. 10 dənə günah deyiləsən. 10 dənə günah deyiləsə. Amma baxasan, cəmiyyət zahirən günah eləmir. Namazları vaxtında qılır, Kəbəni təvaf eləyir, ili bütün günü oruç tutur. Amma dəyərlilər o cəmiyyətdə qəribdirsə, o cəmiyyət xəstə cəmiyyətdir. O qədər sadə meyyar. Sadədir meyyar. Bu başlayır hardan? Ailədən, başlayır dostlar arasında, başlayır cəmiyyətin içində alimlər, ziyalılar, dəyərli insanlar. Hansı dəyərdədir? Yerləri hardadır cəmiyyət üçün? Bundan başlanır. Amma cəmiyyətdə Allah dostu qəribdirsə, o cəmiyyət tərifə layiq deyil. Həzrət Fatimə nə üçün qalxdı? Göstərdi ki, bu cəmiyyət içində Allah dostu o qədər qəribdir ki, mən Peyğəmbər qızının fəryadı qulaqlara çatmır, bir nəfər yerindən durmur ayağa. Bax, bu da məni çox yandırır, deyir ki, məsciddə çıxış elədi, danışdı, Ummu Sələmə pərdə arxasından dedi Peyğəmbər xanımı, dedi ki, bu danışanı eşidirsiniz?
Hamı təəccüb içindeydi. Yaxşı adamlar barmaq hesabı qədər baxırdı, deyirdi, bu nə olub sizə axı? Yəni bir məscid cemaat başını aşağı salıb sakit dayanıb, heç bir reaksiya vermir. Həzrət Fatimə danışır, onlara müraciət eləyir. Deyir, mən dəlillərimi gətirdim, nə deyirsiniz? Amma başını aşağı salanda Həzrət Ummu Sələmə, Peyğəmbərin xanımı, pərdəni çəkir, deyir, tanıyırsınız bu kimdir? Bunu danışan Siddiqədir. Siddiqə doğruçudur. Peyğəmbər deyib, onun sözü düzdür, doğruçudur. O nə deyirsə düz deyir. O danışır bu sözləri. O danışır, siz heç yerinizdən tərpənmirsiniz. O cəmiyyətdə Allahın dostu qərib idi. Heç bir adamı yox idi. Bir əlim barmağı qədər adamı vardı. Fatimə tək idi. Həzrət Zəhra tək idi. Tək idi və tək dolanırdı. Deyir, məsciddə Həzrət Əli dayananda başına dolandı. Dedi ki, özü tək görmə. Ruhi li ruhi kəlfida. Nəfsi li nəfsi kəlviqa ya Əbəl Həsən. Sənin Fatimən var. Sənin Fatimən var. Sən başı aşağı salıb deyənmə. Ruhum ruhuva, canım canıva qurban olsun. İn kuntə fi xeyrin kuntu məək. Yaxşı günündə yanındayam. İn kuntə fi şərrin kuntu məək. Dar günündə yanındayam. Mən sənənəm. Nə qədər canımda can var. Taqətdən düşənə qədər də dayandı. Sözümü tamamlayıram. Ziyarətə gedir bu günlərdə. Bəlkə də elə bugünün misalında idi, bugün idi. Qoluna girirlər. Ziyarətə aparırlar. Peyğəmbər məscidinə. Özü yol gedə bilmir. Axırıncı dəfə gedir atasının qəbrini ziyarət eləməyə. Dik qoluna girib aparırlar, yolda neçə dəfə nəfəsi getmir, oturur yerə. Oturur yerə, qaldırırlar. Gəlir, dayanır Peyğəmbərin qəbrinin üstündə. Qolundan tuturlar, özünü salır Peyğəmbərin qəbrinə. Oturur bu cümlələr deyir, bu Fatimənin fəryadıdır. Ya əbəta, rufiyyət quvvəti və şəmu təbi ədai və kəmədu qatili. Ya Rəsulallah, gücüm day qalmadı. Gücüm qüvvəm tükəndi. Heç nəyim qalmadı. Və düşmənlərim mənə dil yarası vururlar. Məni beytulmalı qarət eləməkdə ittiham eləyir bəziləri. Müsəlman cəmiyyətində. Məni belə ittiham eləyirlər. Vəl kəmədu qatili. Ya Rəsulallah, bu qəm məni öldürür artıq. Bu qəm məni öldürür. Bu nə qəmdir Fatiməni öldürür? Nəfəsini daraldır sinəsində. Bu o qəmdir ki, deyir, Əli Mədinədə gedir küçədə insanlara salam verir. Salamına ələk salam deyən yoxdur. Salamının cavabını verən yoxdur. Bu qəm Fatiməni öldürür. Mən yaşaya bilmirəm. Bu mənzərəni görməyə halım, taqətim yoxdur. Gəlmişəm sənlə vidalaşmağa ya Rəsulallah. Gəlmişəm sənlə sağollaşmağa. Belə bir cəmiyyət içində qoydun getdin bizi. Ondan sonra qayıdır gəlir və Həzrət Zeynəb deyir, gəldi gördüm ki, üzü qibliyə dayandı. Xəstə adam üzü qibliyə dayananda deyərsən ki, yəqin şəfa istəyəcək özünə. Deyir, atam da evdədir, biz də evdəyik. Anam dayandı üzü qibliyə, əlini qaldırdı, dedi, ilahi sənə and verirəm,
evin bir küncündə dizlərini qucaqlayan o məzlum Əlinin haqqına. Əlidən başqa bir kimsə də yoxdur ki, and verim ona səni. Səni qərib, məzlum Əliyə and verirəm. Dedim, görəsən nə deyəcək? Deyil, elə dua elədi ki, heç kəs amin deyənmədi. Allahümmə əccil və Fatih səriha. Dua buydu ki, ilahi day, öldür Fatiməni. Mən belə cəmiyyətdə qala bilmirəm. Mənim imamım qəribdir. Mənim mövlam qəribdir. İnşallah qismət olsa bu qürbətin səbəblərinə sabahda söhbətimizdə toxunarıq.